Baş nazir Novruz Məmmədov, ədliyyə orqanı işçilərinin, ədliyyə akademiyasının, pensiyar xidmətin və tibb baş idarəsinin dövlət qulluqçusu olmayan mülki işçilərinin, pensiyar xidmətin müddətinə həqiqi hərbi xidmət keçən hərbi qulluqçularının vəzifə maaşlarının məbləğlərinin müəyyən edilməsi barədə qərar imzalayıb. Oxazın məlumatına görə qərarda göstərilib ki, Ədliyyə Nazirliyinin pensiyar xidmət, tibb baş idarəsi, məhkəmə ekspertizası mərkəzi və ədliyyə akademiyasının xüsusi rütbəsi olan işçilərinin vəzifə maaşlarının məbləğləri yeni redaksiyada təsdiqlənsin. Qərar 2019-cu il sentyabrın 1-dən tətbiq edilir. Bildirək ki, qərar prezidentin 2019-cu il 18 iyun tarixli 1268 nömrəli sərəncamının 4.2-ci bəndinin icrasını təmin etmək məqsədi ilə verilib. Xatırladaq ki, bu ilin iyun ayının 18-də prezident İlham Əliyev Ədliyyə Nazirliyinin pensiyar xidmətinin və tibb baş idarəsinin hərbi qulluqçularının xüsusi rütbəsi olmayan əməkdaşlarının aylıq pul təminatının, dövlət qulluqçusu olmayan mülki işçilərin aylıq vəzifə maaşlarının artırılması haqqında sərəncam imzalayıb. Sərəncamla Ədliyyə Nazirliyinin pensiyar xidmətinin və tibb baş idarəsinin xüsusi rütbəsi olan əməkdaşlarının aylıq pul təminatı vəzifə maaşlarının orta hesabla 40% həcmində artırılıb.